Assalamu alaikum. Mənim ismim Bregima Nəfisə. Xarəzm vilayəti Xanka tümənin Namuna qışlağında yaşayıram. Hazırda Data Təlim Stansiyasıdə Yaşar İşar Agentlik imtiyazı bilən Grafik Dizayn kursunda okuyatırma. Özüm əmin deyib şəraitlər və oku mərkəz heç yerdə görməyənədim. Okuç olan Bepul kompüter bilən tanınıydıla Bepul Coffee Break. Okutuç olaram Dumzor. Dersini kızgarlı ötediler. Gelecekte maksadım grafik dizayn bitirip daha hızlı ismimi okuyacakmış şöyle. Assalamu aleyküm, benim ismim Recep Bayvan Ülfer. Hazırda Xarəzm vilayət Xiva şəhərində yaşayım ben. Hazırki kümdə data təlim stansiyasını arxitektura və dizayn kursunda gelecek kəsiblər imtiyazıdan okuyman. Hazırki maksatlarım şu arxitektura sahasını mükemmel örgənib, gelecekte şu büyük arxitektor olup yetişmek için. Layıqa təşkilatçılarına öz minnətdarçılığımı bildirəmən. Thank you.